Bu il Şuşa ilidir. Şuşanın 270 yaşını qeyd etdiyi ildə Şuşa ilə bağlı 270 bilmədiyiniz faktı bizdən eşidin. Şuşa haqqında indiyə qədər bir çox müəlliflər kitab yazıb. Buranın istər tarixi, istər mədəniyyəti daim tədqiqatçıların diqqət mərkəzində olub. Həmin tədqiqatçılardan biri də Ənvər Çingizoğludur. İxtisasca jurnalist olan Ənvər Çingizoğlunun Şuşa şəhəri kitabı 100 illik bir dövrü əhatə edib. 1750-1850-ci illəri əhatə edən kitabda həm xanlıq dövrünə, həm də Çar Rusiyası dövrünə aid faktlar yer alıb. Kitabda həmin dövrdə Şuşada baş verən mühüm hadisələr, şəhərin iqtisadi və mədəni həyatı təsvir olunub. Həmçinin kitabda Şuşadakı əhalinin yaşamına aid də çoxsaylı faktlar verilib.